bizdə bütün suallara cavab var. ən çətin suallara da mikrofon qarşısında vəkillər kolleqiyasının üzvü hüquqşinas prof. Məramdski. depozitim olan bank müflis olsa, depozitimi ala biləcəm? Bir neçə bankın bağlanması, yəni ləğv edilməsi və ya müflis edilməsindən sonra bu sahədə aparılmış islahatlardan sonra bir qayda olaraq bankdakı vəsaitlər sığortalanır. Sığortalanmış əmanət bank hesabında olan vəsaitin elə bir hissəsidir ki, əmanətçiyə xidmət göstərən iştirakçı bankda sığorta hadisə baş verdikdə əmanətin sığortalanması fondu tərəfindən kompensasiya olunur. Sığorta hadisəsi dedikdə İştirakçı bankın məcburi ləğv edilməsi və müflis elan olunması başa düşülür. Hazırda milli valyutada olan, qorunan əmanətlər üzrə illik faiz dərəcəsinin yuxarı həddi 12%, faiz, xarici valyutada isə 2.5% müəyyən edilmişdir. Əmanətlər üzrə 2.5% müəyyən edilmişdir. Əmanətlər üzrə faizlər sığorta hadisəsinin baş verdiyi günə qədər hesablanmış məbləğdə ödənilir. Kompensasiya almaq üçün əmanətçi yazılı ərizə ilə fonda müraciət etməlidir. Ərizədə əmanətin qoyulduğu bankın adı, əmanətin hansı valyutada qoyulduğu, manat və ya digər valyuta, əmanətçi özü barədə məlumat, kompensasiyanı hansı formada almaq istədiyi, nağd və ya köçürmə göstərməlidir. Əmanətçi kompensasiya ödənişi haqqında bildirişin ilk dəfə dərtd edildiyi gündən 1 il müddətində fonda ərizə ilə müraciət edə bilər. Kompensasiya ərizənin verildiyi tarixdən etibarən 90 gün müddətində fond tərəfindən ödəniləcəkdir.